Dostlar, video açıldı. Aga, yani video açılıb. Salam dostlar. Biz bugün sizlerle Roblox oynayacağıq. Gördüyünüz kimi. Telefon donması dondu görürsən. Heç bilmirəm ki. Three, two, Sıfırlanmasanız bir satacaqdı. O özü gəlsin şey eləyir. Topla özünü şey eləyir. Baxın. Bu nədir? Bilmirəm. Aa, deyim axırıncı şey güncəllənir bu. Ona görə sizlə çəkmək istədim. Aha. Abi. Mən niyə girəmirəm? Hayda. Beckham əgər eləyə biləcəksə, bu özünü dəyişir. Oy problem var o. Qulağım ağrıyır. Hayda, yaxında duranda özü qulağım ağrıyır. Ona görə də qulaqçı taxacağım gözlə. Evet. Qulaqçıq cüzləşdirmə yoxdur. Hə, cüzləşdirmə olmalı deyə bir dəqiqə deyəm. Kaydı bir dəqiqələ durduracağım, bir dəqiqə deyəm. Hə, indi qulaqçıq taxdım. Görüm səsim gəlir sizə. Səsim gəlirsə. Gözlə. Hə. Hə, gəlir. Səslər gəlir. Soldan gəlir, niyə? Heç bilmirəm ki. Bu nədir? Uy, bu nə şirin ya. Şirin. Bu nədir? Mızıldayır orada, heç bilmirəm ki. Taxma kafanı. Girədir. Nə yeyək? Başqa bir şey eləyək bu səfər. Bəli. Three, two, one, go! Ay, ay. Beynini yedim. Kaç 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 kaç, başka bir şey. Ay tamam. Baba bura gələcəkdin də zibil. Neyse. Burada boş yer var ya. Ha. Gir də mən də girirəm. Hı. Neden olmaz? FNAF saçma. Bu da sənin də Three, two, ben go! Arkadaşlar, vallahi katmayı unutmayın. Ben söyleyeyim. Bir dakika böyle. Boğulan şey. Evet. Sabah unutmayın. Abone olmayı. Evet. Aa, evet yapı. Dediğimizi. Aha. Aa, ben şu anda ışık atacağım. Of. Of ya. Aa. Ayağımda kocaman. Böyle ya. Parmağım alsın. Neyse telefonu arkada da donmaya başlayacak bilirler. Yani boş çünkü ben yaşlandım. Estağfurullah bile oynamışım. Olmadı. Odamda iki qat eləmişəm babot. Adam mənə satamıyor. Yaxşı lan bacon gelsin. Ha, tamam lan bacon girsin. Siz de aşağıdan like atmayı unutmayın. Yani bu kadar elim ağrıdı. Bu bayaqdan da oynuyorum. Elim ağrıdı. Bəlkə bir fikirləşdim ki, bunu video qoyum da, video əsas ki video olsun da. Bayaq neçə vaxtdır Roblox videosu çəkmirik də. Çox. Burada çox Roblox'un adı var, arxada Roblox binası var. Roblox binasının başqa bir şey oxşadıram. Nə bilim, ortada birləşmiş bir şey var. Dəqiq bir şey oxşadım. Bina deyə əslində bina, amma binanın başqa bir şəkli var. Gedək orada baxaq da. Görüm orada başqa bir şey var, araşdıraq hətta. Başqa bir oyunun içəridə ta yox anasının gözü içəridə də var. Amma bu xarabdır. Baqa girməsin. Ayağım ağrıdı. Yuxarıya çıxacaq. Nə boşdadır bununla? Yavaş bir. Aaaa! Nə qarab? Onun ucbatından düşdüm lan. Mən yoxsa düşməyəcəkdim. Onun ucbatından düşdüm zibil. Nə? Çıxmıram. Ne deyir? Burada bot nə eləyərdim, neyse. 5% qaldı telefon. Videoda bağlam. Ne diyorum bu video eğer Roblox videosu gəlməsi istəyirsə like atmayı, abone istəmirik zaten. Like atmağı, like istəyir də. Video bəyənməyinizi istəyir. Bunu ana bu istəyir. Ana. Ana. Hə, yaxşı sən orada deyən. Yaxşı. Ona görə deyirlər ki, oğlanlar daha çox ikili olmalıdır. Eləyənmədi, çıxdı getdi, bax. Olaya bax. İndi bu məsələn də mən buradayam. Bax, indi məsələn də buradayam. İndi bura gələndə ikisi çıxdı, amma mən burada qaldım. Çünki mən ağıram axı. Üstümdə nə qədər item var. İtemzad var. Ona görə də olmadı. Bug deyil yəni. Bu nədir? Bunu da yarımçıq eləyirlər. Gələn güncəlləmədə bəlkə eləyərlər o. Xəritə dəyişəcəyini bilirəm. Çünki xəritə çox köhnə xəritədir. Yəni Roblox baxımından köhnə xəritədir burası. Yəni köhnə oyunda bu. Ən köhnə oyunda bilən yazsın da yoruma. Onu da oynayarıq da. Roblox'un əsas şey başqa bir şeylə ayırt eləmədiyim bir şey var. O da ki hava. Havadakı gerçək dünyadakı hava kimi bir şeydir. Adam çaşbaş qalır ki, bu gerçək dünyadakıdır yoxsa gerçək dünyadakı buradadır. Adam da başı çaşbaş qalır. Yəni oyun deyə sizə bildi. Oyun deyə məsələn mən də bu dəqiqə başqa bir oyuna girərəm. Amma bu günlük video burada. Bunu çəkməyə qərar verdim. Yəqin ki, gələn güncəlləmədə buranı düzəldəcəklər. Bu xəritəni genişləndirəcəklər. Çünki xəritə tam yaxşı deyil də. Amma eləyəndə əllərinə sağlıq yəni. Oyunu eləyən. Mən bu oyunu ilk görəndə 2022-də idim. 2022-də bilmirdim də Roblox nədir. Hə. Onu yavaşdan araşdırmağa başladım. Maraqlı gəldi. Bir dənə uşaq mənə demişdi də, 2022-dən bəri oynayıram. Ha, 2022-dən bəri ilk hesabım Nicat 5 4 3 4 8 idi. İlk hesabım bu idi. Amma o hesab hələ də buradadır. Amma bu isə VIP Nicar Reis 34 YT-dir. Ona görə də bu hesabı qardaşıma vermişəm. O birisi hesabı özümdədir. O birisi hesabı, yəni Nicat 5 4 3 Kanala 4 abunə olmağı unutma. Bay bay. Yəni o vaxt.